Və necə bilirsiniz, əziz qardaşlar, müsəlman günah edir. Həm kiçik günah edir, həm də böyük günah. Və bununla yanaşı, müsəlman daim günaha mani olan səbəbləri axtarır. Yəni, daim fikirləşir ki, nə eləyim ki, günah etməyim. Yəni, bir yandan bilir ki, günah edir, zəifdir, asidir və bir yandan da günah etməməyə maniyələr axtarır. Və bu günah etməməyə mani olan şeylər çoxdur. Və ümumiyyətlə, müsəlman bilməlidir ki, istər kiçik günah olsun, istər böyük günah olsun. Bunun, yəni, kiçik günahdır deyib, yüngül baxıb o günahı etməsin. Böyük günahdır deyib, yəni, böyük baxıb böyük günaha onu etmir, amma kiçik günahdır deyib, yəni, kiçik günaha yüngül baxıb onu edir. Yəni, bu olmamalıdır, çünki fərqi yoxdur. İnsan kiçik günahı edəndə də, böyük günahı edəndə də aləmlərin Rəbbi olan Allaha has olur. Yəni, fərq eləmirsən, siqaret çəkdin və ya zina elədin. Fərq eləmirsən, söyüş söydün və ya adam öldürdün. Yəni, ikisi də asi, yəni o mənada fərq eləmir ki, hər ikisi də aləmlərin Rəbbi olan Allaha qarşı çıxmaqdır. Yəni, sən kiçik günahı etməklə başqasına asi olmursan. Hətta böyük günahı edəndə fikirləşəsən ki, bu Allaha asiliydi. Kiçik günah da həmin o Allaha asiliydi. Ona görə sələflər deyirdilər ki, sən günahın kiçikliyinə və böyüklüyünə baxma. Sən bax, gör, o günahla kimə qarşı çıxırsan, kimə asi olursan. Budur mühüm. Ona görə yəni, bu cəhətdən ola bilsin, yəni, günahlar fərqlənir. Bəli, böyük günahın cəzası başqadır, kiçik günahın cəzası yüngüldür. Yəni, əzablar, cəza, aqibət baxımından fərqlidir. Lakin, qarşı çıxmaq baxımından ikisi də Allaha asi olmaqdır. Ona görə insan və necə bilirik, biz mömin günah edir və necə qeyd etdim, lakin mani olan səbəblər var. Yəni, insan mömin daim istəyir ki, nəsə mani olsun, o günah etməsin. Nəsə səbəblər axtarır ki, o səbəbdən bərk yapışsın ki, o günahı etməsin. Çünki mömin belədir ki, yəni cahildən fərqli olaraq, mömin günahı sevib eləmir. Mömin günahın arzusunda deyil. Mömin imanın zəifliyindən günah edir və sonra dərhal əstəğfurullah edir. Lakin Allah qorusun, bəzi insanlar günahın arzusundadır, günaha niyyət edir, günahı sevir, günah üçün darxır və günahdan qayıtmağı belə xatirinə gətirmir. Və bu tam başqa bir şeydir. Lakin istədim qeyd edəm ki, necə bilirsiniz, maniyələr çoxdur, yəni səbəblər çoxdur, sən günah eləməyəsən. Lakin qardaşlar, vallahi ən əzəmətlisi, hansı ki qeyd edəcəm, bunu bilsən, ola bilsin ki, sən günahları tərk edəsən, yəni əksər hallarda günah eləməyəsən. Hansıdır? Günah etməmişdən qabaq, yəni günahın bir addımlığında qalsan, xatırla ki, bu günah səni qiyamət günü Allahı görməkdən məhrum edə bilər. Vallahi, qardaşlar, kim bunu dərk edərsə, kim bilsə ki, o etdiyi günah Allahı görməkdən məhrum edir onu, mani olacaq. O günah Allahı görməkdən. Qiyamət günü insana verilən ən böyük əzab Allah subhanahu və tealənin üzünə, Allahın üzünə baxmamaqdır. Üzünə baxmaqdan məhrum olmaqdır. Ona görə sən günahı etməmişdən qabaq, bir addımlığında fikirləş, bu etdiyin günah, bu etmək istədiyin günah mani ola bilər sənə Allahın aləmlərin Rəbbinin üzünü görməkdən. Allah tabaraka və tealə buyurur ki, kəllə bəl rənə alə qulubihim mə kənu yəksibun. Xeyr deyil, onların etdikləri günahlar onların qəlblərini bürüdü. Onların etdikləri günahlar, qazandıqları günahlar onların qəlblərini bürüdü. Kəllə innəhum ar rabbihim yəvmə izinlə məhcubun. Xeyr deyil, onlar deyil, qiyamət günü Rəblərinin üzünə baxmaqdan məhcub olacaqlar. Yəni, məhrum olacaqlar. Yəni, onlar qiyamət günü Allahın üzünü görə bilməyəcəklər. Yəni, ona görə bu ayə də onu göstərir ki, yəni, günahlar insanı gətirib çıxardır qəlbinin ran halına. Ran halda belədir ki, artıq o hala gəldi, çatdısa artıq qəlb bürünür və qəlb paslanı qapqarı olur və bu da göstərir ki, qəlbin günahla bürünməsi Allah təbarəkə və təalənin qiyamət günü üzünü görməkdən məhrum olmaqdır. Ona görə fikirləş, etməmişdən qabaq günahı Allahın üzünü görə bilmərsən.
bu səbəb ola bilər o günah. Və bunu fikirlərsən, dərk eləsən, Allahın əzəmətini o günahı etməyəcəksən. Və Allah təbarəkə və təala istəyirəm ki, bizi onun üzünə baxanlar, yəni baxanlardan etsin və üzünə baxmaqdan məhrum etməsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.